Onlar insana bənziyirlər, lakin insan deyirlər. Suda yaşayırlar, balıq deyirlər. Obrazlarıyla Min Bir Gecə nağıllarının qəhrəmanlarına çevrilən bu qeyri-adi canlıların mövcudluğunu bir çox elmi mənbələr təsdiqləyib. Lakin müəmmalı qalan bir səbəb daim insanları düşündürür. Harda və necə yaranıb süpəriləri? Yunan mifologiyasında suda boğulan, günahkar və zinakar qadınların ruhunu su pəriləri, göl, dəniz ninfalarına çevrilməsi qeyd olunur. Çünki o vaxtlar ölüləri bastırmır, çaya, dənizə buraxırdılar. Görünüş etibarilə fərqlənən su pərilərinin xarici quruluşları haqqında demək olar ki, istənilən dövrdə şahidlərin dedikləri üst-üstə düşür. Onların boyu çox da uzun olmur. Bədənləri hamar, ışıltılı. Dəriləri ağ, sarı, üzərində dəniz yosunları. Saçları dalğavari, çox uzun və sıx. Yəni bütün bədənlərini örtə biləcək şəkildə. Rəngləri açıq sarı, kürən və qara. Gözləri insan gözündən bir qədər böyük. Nadir hallarda qıpılır. Şəffaf. Gecələr fosfor kimi parıldayır. Dişləri balıq dişi kimi xırda, yaşıl rəngdə iti uclu. Bədənləri göbəkdən yuxarı qadın bədəni. Kürəyi düz, hamar. Bədənlərinin aşağısı iri balıq quyruğu. Yelikəçli, səsləri çingiltili, qulaq batırıcı. Dilləri anlaşılmazdır. Sanki sümüksüz kimi görünürlər. Özlərinə məxsus nəğmələri olur. Su pəriləri öz sıralarını insanların hesabına genişləndirirlər. Ölmüş südəmər qız uşaqlarını, yarımçıq doğulan körpələri. Suda özünü boğub intihar edən qadınları, çayda, dənizdə tək çimən qızları öz məskənlərinə çəkirlər. Onlar ilin müəyyən günlərində sahilə çıxıb, bir həftə quruda yaşayırlar. Slavya mənbələrində bu günlər Semik günündən Petrov gününə kimi davam edilir. Ruh günü və ya Troitsa adlanır. Su pəriləri bu günlərdə su kanallarındakı meşələrdə, talalarda bir yerə yığışır. Səhərə qədər şənlənir, çığır-bağır salır, gülüşürlər. Bu vaxt oradan yad adam keçərsə onu çağırıb, nəğmə və gülüşləri ilə Darya alır. Həmin insanın nəfəsi təngiyib ölənə qədər qıdıqlayırlar. İnsan öləndən sonra onu dənizin gölün dibinə çəkir və iti dişləri ilə parçalayıb uzun müddət qidalanırlar. Elmi mənbələrdə su pərisi, mifoloji su vücudu, həddən artıq çirkin balıq və ya delfin quyruqlu qız, heraldika məxluğu kimi təzahür olunur. Maraqlı cəhətlərdən biri də budur ki, Varşava və Kurfürst kimi şəhərlərin gerblərinin üzərində məhz su pərisi təsvir edilib.